Bundan sonra vətəndaşlar şəxsi mini avtomobilləri ilə Laçına da səfər edə biləcəklər. Gün ərzində 300 avtomobilin səfər etməsinə icazə veriləcək. Bəs icazəni necə almaq olar? Laçına səfər edən vətəndaşlar neçə gün orada qala biləcəklər? İzləyək. Vətəndaşlar Laçına da şəxsi minik avtomobilləri ilə səfər edə biləcəklər. Səfər aprel 27-sindən etibarən mümkün olacaq. Vətəndaşlar fərdi minik avtomobilləri ilə Şuşa və Suqovuşanla bərabər artıq Laçın şəhərinə də gedə biləcəklər. Aprel ayın 26-sindən etibarən Azərbaycan Respublikası vətəndaşları yolumuz Qarabağ.az saytı vasitəsilə Laçına səfərləri üçün icazə ala bilərlər. Yəni, Laçına səfər eləyə bilərlər öz fərdi minik avtomobilləri ilə. Fərdi minik avtomobili dedikdə oturacaq yeri sürücü ilə birlikdə 9-dan artıq olmayan Azərbaycan Respublikasının dövlət qeydiyyat nişanına malik olan və B kateqoriya nəqliyyat vasitələri nəzərdə tutulur. Səfərlərin nizamlı təşkili və sərnişinlərin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə Laçına gün ərzində 300 minik avtomobilinin səfər etməsinə icazə veriləcək. Yolumuz Qarabağ.az portalında qeydiyyatdan keçdikdən sonra orada olan mina təhlükəsizliyi qaydalarına mütləq şəkildə tanış olmaq lazımdır. Ümumiyyətlə, səfər çərçivəsində işğaldan azad olunmuş ərazilərə daxil olduqdan sonra və yoxlanış məntəqələrini keçdikdən sonra da bir trayektoriya ilə hərəkət etmək, mina təhlükəsizliyi qaydalarına əməl eləmək, yol ayrıclarında diqqətli olmaq mütləqdir. Rəsmiləşdirilən icazələrin etibarlıq müddəti 2 gündür. Laçın şəhərinə səfər Füzulinin Alxanlı keçid məntəqəsindən daxil olmaqla, Zəfər yolu və Horadiz qəsəbəsindən keçməklə Cəbrayıl, Zəngilan, Qubadlı, Laçın marşrutu ilə mümkün olacaq. Kənan Qafar, Aydın Bayramov, Xəzər Xəbər.